Nazirlər Kabineti yanında operativ qərargah Azərbaycanda koronavirusa yoluxma ilə bağlı yeni rəqəmləri açıqlayıb. Belə ki, son sutkada 633 yoluxma faktı qeydə alınıb. 174 nəfər müalicəsini bitirdikdən sonra evə buraxılıb. Analiz nümunələri müsbət çıxan və xəstəliyə ağır keçirən bir nəfər isə dünyasını dəyişib. Xatırladaq ki, dünən Azərbaycanda yoluxma sayı 668 nəfər təşkil edirdi. Hazırda müalicə altında olan aktiv xəstə sayı 5900 nəfərdir. Gün ərzində yeni yoluxma hallarını müəyyənləşdirmək üçün 10386 test nümunəsi götürülüb. Operativ qərargah bir daha vətəndaşları tibbi gigiyenik qaydalara əməl etməyə, qapalı məkanlarda maska taxmağa və ara məsafəsini qorumağa çağırır.